Əməkdar artist Aygün Bəylər vəfat edib. Bu barədə Mədəniyyət Nazirliyindən məlumat verilib. Bu yaxınlarda Bakıda solo konsertlə çıxış edən əməkdar artist səhhətində yaranan ağırlaşma səbəbindən Ankara'ya yollanıb və elə orada da vəfat edib. Aygün Hümmətova 22 avqust 1975-ci ildə Bakıda anadan olub. 2002-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Əməkdar Artist Fəxri adına layiq görülüb. Aygün Bəylər uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkirdi. Allah rəhmət eləsin.